Kanalımıza müraciət edən Samux rayon sakini İlham Xəlilov bildirir ki, satış məqsədi ilə əkdiyi qarğıdalı sahiləri və meyvə bağlarını, mövcud arteziyan sularını digər sahibkarların yonca sahiləri üçün istifadə etməsi səbəbiylə suvara bilmir. Vətəndaş subarteziyan quyuların istismarı idarəsi və şəxsən müdür müavininə dəfələrlə müraciət etdiyini bildirsə də, göndərilən nəzarətçilər məsələyə məsuliyyətsiz yanaşdığı üçün əkinin məhv olduğunu da iddia edir. Təfərrüatlar video reportajda. Mənim müraciətim Möhtərəm Prezidentimiz İlham Əliyev cənablarınadır. Möhtərəm Prezident, ikinci səpin aparmışıq. Kiloyu 30 manata may sortu qardalı toxumu səpmişəm. Günü bugünə qədər də demək olar ki, iyun ayının 18-dən səpmişəm. İyul ayının 14-üdür. Hələ də şum suyunu suvara bilməmişik. O da Artsan İdarəsinin bizə göstərdiyi belə bu dərəcədə olan qayğı nəticəsidir ki, hələ də suvara bilməmişik. Dəfələrlə Artsan İdarəsinə müraciət eləmişəm, Kənd Təsərrüfat İdarəsinə müraciət eləmişəm, Kənd Təsərrüfat İdarəsinin demək olar ki, mavininə də demişəm, müdirinə də demişəm, sağ olsunlar. Onlar da zəng eləyib xəbərdarlıq eləyib Artsan İdarəsinə, hələ də günü bugünə qədər də nəticə yoxdur. Demək olar ki, bizim bu şum suyuna su veriləcəyi halda götürüb suyu artsan işlədənlər yonca sahələrinə. Hansı ki, budur göstərin o sahələri gömgöydü, hələ də su istəmir yoncalar, yoncalara verirlər. Yəni bizim də toxumumuz qalıb burada yerdə demək olar ki, kiflənibdir, məhv olub gedir. Sizdən artıq dərəcədə xahiş edirəm, möhtərəm prezident. Siz bu işə qayğı nəticə göstərəsiniz. Göstəriş verəsiniz bu məhsullarımızın suvarılmasında göstəriş verin, biz yerlərimizi sulayaq. Artsan İdarəsinin müdir müavini Şahin müəllimə müraciət eləmişəm dəfələrlə, nəzarətçiləri göndərir, nəzarətçilər də heç bir nəticə əldə eləmirlər, çox laqeyd yanaşırlar, sizdən artıq dərəcədə xahiş edirik. Möhtərəm Prezident, Samux rayonunun Artsan İdarəsinə bu barədə məlumat verəsiz, bizim sahələrimizin suvarılması başa çatsın. Sizdən artıq dərəcədə xahiş edirəm. Budur, bizim burada böyrdə güvən bağımız var. Bir ay yarımdır, hələ də buna meyvə suyu vurulmuyubdur. Budur, bizim nəticədə bizim məhsullarımız bu dərəcədədir. Məhsul çox xırdadır. Bu bir həftədən sonra satışa çıxmalı olduğu halda, yəni günü bugünə qədər də ay yarımdır, buna hələ meyvə suyu vurulmuyubdur. Sizdən artıq dərəcədə xahiş edirəm, möhtərəm prezident, göstəriş verin, bizim sahələrimizə su verilsin. Bizim kəndimizin artizanı başqa kəndlərə gedir, orada özləri üçün sahə becərirlər, bizim də öz sahələrimiz yanır burada. Demək olar ki, qayğı, nəticə yoxdur bizdə. Bizə çox saygısızlıq edirlər. Özüm müharibə veteranıyam. 4 il yarım can qoymuşam. Budur. Bizim nəticədə keçən ildə mənim qardalı sahəmi yandırdılar. 2 hektar bu illərində 3 hektar yer əkmişəm. Heç bir nəticə yoxdur. Bunlar çox özbaşınalıq edirlər. Artsan İdarəsinin yəni laqeydsizliyi ucbatından demək olar ki, əkənlər çox əzab çəkirlər. Artıq dərəcədə xahiş edirik. Subartistan idarəsinin işçilərinə çox ciddi tədbirlər görülsün. Sizdən artıq dərəcədə xahiş edirəm, möhtərəm prezident. Nəticədə susuzluqdan 12-13 illik ağaclarımız bu vəziyyətə düşübdür. Keçən il demək olar ki, 60 dənə ağacımız quruyubdur. Nəticədə bu illərin 40-a yaxın ağacım quruyubdur mənim. Mən bu Samux rayonun Füzuli kəndində su tapa bilmirəm ki, mən ağaçlarımı sulayam. Nəticədə budur. Meyvə bağlarının, meyvələrin halı budur. Güyən bağları, güyən bağları. Demək olar ki, çox susuzluqdan əziyyət çəkir. Bir həftədən sonra demək olar ki, 10 günə qədər bu meyvə satığa çıxarılmalıdır. Hələ də xırda olaraq qalır. Bunun sabahların bazarda kim alacaq? Bax, o çox maraqlıdır. Budur. Nəticədə başında meyvə olaraq bu ağaçlarımız quruyur. Budur. Quruya-quruya gedir ağaçlar. Hamısı susuzluqdan olan şeylərdir. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.